Və bundan sonrakı hədis Cəbir ibn Səmurə radiyallahu anhümənin hədisidir. Bu hədisin mövzusu da odur ki, dəvə ətinin dəstəmazı pozması və qoyun ətinin isə dəstəmazı pozmaması barədədir. Buyurur ki, Ən Cəbir ibn Səmurə radiyallahu anhümə, Ənə rəculən sələn nəbiyyə sallallahu aleyhi və səlləm, Ətəvaddəu min lühumil ghanəm, qalə, Ətəvaddəu min lühumil ghanəm, qalə inşi'tə, qalə Ətəvaddəu min lühumil ibil, qalə nəam, əxrəcəhu muslim. Bir kişi Peyğəmbər sallallahu aleyhi və səlləmdən soruşur ki, mən qoyun ətindən dəstəmaz alınmı, yəni onu yedikdən sonra dəstəmaz alınmı? Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, istəsən al. Və sonra soruşur ki, dəvə əti yedikdən sonra dəstəmaz alınmı? Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, bəli, dəstəmaz al. Hədisi Müslim rivayət edib. Hədisin ravisi Əbu Abdillah, yuqal həmçinin deyilib ki, Əbu Xalid, Cəbir ibn Səmura, ibn Cünədə Əl-Amiri Əs-Suvairi. Əs-Suva onun babalarından olub, ona görə ona nisbət olunub və onun özü də, atası da səhabələrdən olub. Küfədə yaşayıb, ömrünün sonunda Küfəyə gedib və 66-cı, hicrətin 66-cı ilində və bəzi rivayətlərdə isə hicrətin 74-cü ilində vəfat edib. Hədis dəlildir ki, qoyun ətini yedikdən sonra dəstəmaz almaq vacib deyil. Amma mübahdır. İnşi itə. Çünki hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, istəsən dəstəmaz al. Lənnəhu qeyru naqidun lil vudu. Çünki o dəstəmazı pozan şeylərdən deyildir. Əl-hədisu dəlilun alə vücubil vudu min ləhmil ibil. Hədis dəlildir dəvə əti yedikdən sonra dəstəmaz almağın vacib olmasına. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellemdən soruşulanda ki, dəvə ətindən sonra dəstəmaz alınmı? Peyğəmbər sallallahu aleyhi ve sellem dedi ki, bəli, dəstəmaz al. Bu da İmam Əhmədin məzhəbidir və bu da İmam Əhmədin başqa məzhəblərdən tək olaraq gətirdiyi bir rəydir. Və bihi qalı İshaq ibn Rahuyə və ibn-ül Mundir və ibn-ül Xüzeymə və ixtaruhul Beyhaqi. Yəni, bu alimlər də bu rəydə olublar və həmçinin sahabələrdən bir çoxundan gəlib ki, dəvə ətdikdən sonra dəstəmaz almaq rəyində olublar və həmçinin İbn-i Qeym rəhməhullah bu rəyin daha üstün olduğunu deyir və Nəvəvi rəhməhullah özü də Şafii məzhəbində olsa da deyir ki, hədəl mədhəb əqva dəlilən və inkənəl cümhur ənə xiləfihi. Deyir ki, bu məzhəb daha güclü dəlili olan məzhəbdir bu məsələdə, yəni İmam Əhmədin məzhəbi, çünki hətta deyir, cümhur alimləri, yəni başqa alimlər buna müxalif olsalar da ki, dəvə əti dəstəmazı pozur. İxlasla.com saytı tərəfindən təqdim olundu.